Şəki kəndlərinin təbii qazla təmin olunması istiqamətində işlər davam etdirilir. İndiyədək Kiş kəndinin genişləndirilmiş hissəsinin qazlaşdırılması üçün uzunluğu 2715 paqonometr olan yeni xətt çəkilib. Yaxın vaxtlarda rayonun daha bir neçə kəndinə yeni qaz xəttinin çəkilməsi planlaşdırılır. Böyük Tähnə, Kiçik Tähnə və, və Qoxmuq kəndlərinin qazlaşdırılması planlaşdırılmışdı. Onların layihələri hazırlanıb artıq Podrası təşkilatları tərəfindən hazırlıq işləri gedir. İdarə qayış güc müəssəməsinə hazırlıq işlərini də davam etdirir. Bu işlər çərçivəsində paylalıcı xətlər üzərində 5 ədəd yeni qaz tənzimləyicisi quraşdırılıb. Bundan əlavə, deməli Şəkir rayonunun üzrə 11 tənzimləyici, yeni alınmış tənzimləyiciləri müxtəlif ünvanlarda, yəni Sabit Rəhman, Salman Mümtaz və Ufad Abdurəhmanovun və şəhərin digər künclərində 11 tənzimləyici yenisi ilə əvəz olunmuşdur. Yeni müasir tipli tənzimləyiciləri əvəz olunmuşdur. Qeyd etdik ki, hazırda Şəkir rayonunun 57% qazlaşdırılıb. Bu il arzında rayonunda abonent sayı 827 nəfəri artaraq 22 min nəfərə çatdı. Quslan Hirayev, Üsaliya Carçeva, Bəşir Rəhimov, Şəki